Paytaxtın Nizami rayonunda yerleşen 3 sayılı DOST mərkəzinin qarşısındayıq. Yeni tikilən və istifadəyə verilən DOST mərkəzi paytaxta fəaliyyət göstərən 3 DOST mərkəzindən ən böyük hesab olunur. Ekrana yaxın əyləşin, mərkəzin fəaliyyəti ilə sizi yaxından tanış edəcəyik. Şahım əlim, xoş gördük sizə. Salam, xoş gününüz olsun, xoş gəlmişsiniz. Şahım əlim, bayaq da qeyd etdim, paytaxta fəaliyyət göstərən 3 DOST mərkəzinin üçüncüsü və ən böyüyüdür. Bəli. Neçə nəfər işçi burada fəaliyyət göstərəcək və artıq bu mərkəz neçə nəfər vətəndaşımızı gün ərzində qəbul edə biləcək? Məlum olduğu kimi DOST agentliyi dövlət başçısı Prezident İlham Əliyevin sərəncamı ilə yaradılıb və təşəbbüskarsa birinci vitse-prezident Mehriban xanım Əliyevadır. Və burada əsas məqsəd, bu agentliyin yaradılmasına məqsəd sosial sahədə göstərilən xidmətlərin keyfiyyətini yüksəltməkdir. Yəni bu sosial müdafiə, sosial təminat, məşğulluq, əlillik, əmək münasibətləri və digər sosial sahələr üzrə xidmətləri innovativ metodlar tətbiq etməklə, ən son texnoloji yeniliklərdən istifadə etməklə, bir pəncərə prinsipi ilə təqdim etməkdir ki, son nəticədə, yekun nəticədə vətəndaş məmnunluğuna nail ola bilək. Bu mərkəz, üçüncü mərkəzimizdir, artıq siz qeyd elədiyiniz kimi və ən böyük mərkəzdir. Ümumilikdə 2500 kvadrat metrdir, 2 mərtəbədə yerləşir xidmət sahəsi və burada bu mərkəzimiz A kateqoriyalıdır, ən yüksək kateqoriyalı mərkəzdir və burada DOST konsepsiyasına daxil olan bütün xidmətlər göstərilir. 132 xidmət göstərilir ümumilikdə. Sosial təminat, sosial müdafiə və eyni zamanda məşğulluq, əmək münasibətləri, digər sosial xidmətlər daxildir. Birinci mərtəbədə gördüyünüz kimi pensiya, müavinətlər, təqaüdlər və s. Həmçinin bank sektoru var. Bizim birinci mərkəzimiz 2019-cu ilin mayın 9-unda açılışı oldu mərkəzin və insanların, vətəndaşlarımızın xidmətinə, istifadəsinə verildi. Sonra ikinci mərkəzimiz dekabrın 25-də istifadəyə verildi. Birinci mərkəzimiz Yasamal və Sabayan rayonlarının sakinlərinə xidmət göstərir paytaxtın. İkinci mərkəzimiz Xəzər və Pirallahı rayonlarının sakinlərinə xidmət göstərir və bu üçüncü mərkəzimiz, ən böyük mərkəzimiz isə 3 rayonun sakinlərinə xidmət göstərəcək və buna görə də daha böyükdür, həm ərazisinə görə, həm işçilərinin sayına görə. Hansı rayonlardır bunlar? Bu rayonlar Nizami, Sabunçu və Suraxan rayonlardır. Və onu da qeyd edeyim ki, əgər məsələn birinci bizim mərkəzimizdə gün ərzində 250 vətəndaşın qəbulu planlaşdırılırdısa, əvvəlcədən mərkəz istifadəyə verildikdə, bu mərkəzimiz isə 500 vətəndaşı hər gün qəbul etmək gücündədir. Və il ərzində isə bu vətəndaşların sayı 150 min olacaq. Və onu da qeyd edeyim ki, biz birinci mərkəzimizi istifadə verdikdə də 250 vətəndaşın qəbulunu planlaşdırmışdıq, amma sonraki hadisələrin gedişatı göstərdi ki, bizim imkanlarımız daha genişdir, daha böyükdür və biz digər resurslardan, əlavə imkanlardan istifadə edərək vətəndaşların qəbulunu sayını daha da artırdıq. İndi orta hesabla gün ərzində 500-ə yaxın vətəndaş qəbul edir ilk mərkəzimiz. Və bu təcrübədən çıxış edərək demək olar ki, bu mərkəzimiz də, 3 sayılı mərkəzimiz də 500 vətəndaşın qəbuluna planlaşdırılsa da, güman edirik ki, vətəndaşların sayı daha çox olacaq. Mərkəz nə zaman fəaliyyətə başlayacaq və artıq vətəndaşları qəbul etmək imkanda olacaq? Məlum olduğu kimi, hələlik ölkəmizdə karantin rejimi ilə bağlı müəyyən məhdudiyyətlər var və bu mərkəzimiz də buna görə də biz gözləyirik, planlaşdırırıq ki, artıq iyunun 1-dən öz qapılarını vətəndaşların üzünə açsın və bu mərkəzdə rahat şəraitdə vətəndaşlar bütün sosial xidmətlərdən yararlana bilsinlər. 3 sayılı DOST mərkəzinin inşasına nə qədər vəsait ayrılmışdır? Burada bir məsələ var. Bax, gördüyünüz bu avadanlıqlar nəzərə alınmasa, bu binaya əlavə xərclənməyib, vəsait xərclənməyib. Çünki DOST konsepsiyasının əsasında maksimum bu dövlətin vəsaitlərinə qənaət etmək dayanır və həmçinin biz planlaşdırırıq ki, gələcəkdə DOST xidmətlərini insanlara, vətəndaşlarımıza göstərmək ümumiyyətlə heç bir məkana ehtiyac olmasın və buna görə də bu binalar, DOST mərkəzlərinin yerləşdiyi binalar icarəyə götürülür və binanın tikintisinə, quraşdırılmasına əlavə vəsait xərclənmir. Əsas məqsəd odur ki, gələcəkdə bu DOST xidmətlərinin daha da mükəmməlləşdirildikcə, daha da təkmilləşdirildikcə bu xidmətlərin hamısı virtual məkana keçsin. Yəni insanlar, bizim vətəndaşlarımız
hər hansı bir sosial sahə üzrə xidmətlərdən yararlanmaq üçün onların heç yerə getməsinə ehtiyac qalmasın. Hər bir insan evdə oturaraq kompüter vasitəsilə, planşet, smartfon vasitəsilə, adi telefondan girərək müraciət edə bilsin və bu xidmətlərin hər birindən istifadə edə bilsin. Və bu mərkəzlər bütün ölkə ərazisini əhatə etdikdən sonra növbəti mərhələ təbii ki, DOST agentliyinin, DOST xidmətlərinin növbəti inkişaf mərhələsi məhz bu olacaq ki, DOST virtual məkana köçəcək və insanlarımız hər biri evdə, rahat şəraitdə bütün xidmətlərdən yararlana biləcəklər. Gəlin, qalxaq, ikinci mərtəbəyə də tanış olaq. Buyurun, buyurun. Buyurun. Çox sağ olun. Bəli, burada bizim yeni mərkəzimizin ikinci mərtəbəsidir. Gördüyünüz kimi burada bizim müşavirə otağımızdır. Burada çalışan əməkdaşlar, gündəlik işlərin planlaşdırılması, gələcək planlar, görülən işlərə nəzər yetirmək, bununla bağlı burada toplantılar keçiriləcək. Xidmət sahələrimiz var. Hansı sahələrdə bunlar? Burada əsasən əmək, məşğulluq, sosial sığorta və övladlığa götürməklə bağlı xidmət sektorları var. Gördüyünüz kimi bu masaların üzərində qeyd olunub, bütün xidmətlər, hansı xidmət, hansı pəncərələrdə göstərilir. DOST mərkəzlərində ümumiyyətlə bütün xidmətlərin ödənişsiz olması barədə məlumatımız var, ancaq notarius və bank xidmətləri bildiyimizə görə ödənişlidir. Bu barədə istəyirəm məlumat verəsiniz. Bəli, bizim mərkəzlərin hər birində bizim əsas xidmət sahələrimizdən başqa əlavə yardımçı xidmət göstərdiyimiz xidmətlər də var ki, bunlar da bank və notarius xidmətləridir. Bu xidmətlərdən yararlanmaq istəyən vətəndaşlar üçün cüzi rüsumlar ola bilər, amma bizim bilavasitə göstərdiyimiz əsas xidmətlər sosial sahəyə aid xidmətlərin hər biri pulsuzdur və heç bir ödəniş tələb olunmur vətəndaşlardan. Vətəndaşlar aşağı gələrək bizim qəbul masasına yaxınlaşırlar, növbə nömrəsini götürürlər, bizim könüllülər bu işdə onlara yardım edirlər və artıq növbəsi çatdıqda, çox qısa müddətdə, 5-10 dəqiqə ərzində növbəsi çatdıqda elan edilir hansı pəncərəyə yaxınlaşmalıdır. Həmin pəncərəyə yaxınlaşır vətəndaşımız və xidmətdən də çox qısa müddət ərzində yararlanaraq məmnuniyyət hissi ilə evə dönür. Bildiyiniz kimi 2020-ci il ölkəmizdə dövlət başçısı tərəfindən könüllülər ili elan olunub. Bəli. DOST mərkəzlərində də könüllülərin fəaliyyətindən yaxından tanış olmuşuq. Bu könüllülərin daha sonra işlərlə təmin olunması, işə cəlb olunması ilə bağlı və onların gələcək fəaliyyəti ilə bağlı hansı işlər görülür? DOST könüllüləri bir qədər belə deyək, Azərbaycanda könüllülük məktəbinə, könüllülük prinsipinə yeni meyarlar, yeni prinsiplər gətirdilər. DOST könüllüləri bir çox sahələr üzrə müəyyən yeniliklərə imza atıblar. Məsələn, bizdə könüllü DOST proqramına ümumiyyətə 3-6 proqram daxildir. Bunlar gənc DOST, gümüşü DOST və virtual DOST proqramlarıdır. Bu proqramlar nədir? Gümüşü DOST adından da bilindiyi kimi yaşı pensiya və pensiyaya qədər olan insanlar, yaşlı insanlarımız könüllü kimi, DOST könüllüsü kimi bizim mərkəzlərimizdə çalışırlar və onlar yalnız vətəndaşlara xidmət göstərmirlər, eyni zamanda öz həyat təcrübələri ilə gənc könüllülərlə bölüşürlər ki, bu da ümumilikdə DOST xidmətlərinin keyfiyyətinin daha da artırılmasına müsbət təsir edir. Çünki gənclərimiz bu insanlarla düzgün ünsiyyət, davranış nümunələrini onlardan görürlər və bu nümunələri vətəndaşlara xidmət zamanı istifadə edirlər. Ümumiyyətlə, DOST xidmətlərinin göstərilməsində könüllü dostların xidmətlərindən geniş istifadə olunur. Burada yəni özünə məxsus yeri var könüllülərin. Çünki vətəndaşları ilk qarşılayan demək olar ki, bizim könüllülərimiz olurlar və həmçinin bizim artıq vətəndaşlar, xidmətlərdən yararlanmış vətəndaşları mərkəzdən yola salan da könüllülər olurlar. Onlardan bu xidmətlərin səviyyəsindən nə dərəcədə məmnun qalıb-qalmadıqlarını öyrənirlər, sorğu aparırlar və sonradan bu götürülmüş sorğu vətəndaşların fikirləri, rəyləri DOST xidmətlərinin keyfiyyətinin daha da yüksəldilməsində istifadə edilir. Çünki bütün bu sorğular, bütün bu məlumat çox diqqətlə araşdırılır, analiz edilir və əgər hər hansı bir
Eğer eskiklik varsa bunların aradan kaldırılması yolları araştırılır ve eksine eğer her hansı bir müsbət cəhət varsa bu müsbət cəhətin daha da qabardılması, onun daha da inkişaf edilmesi yolları araştırılır ve bunlar hamısı bizim dost xidmətlərinə tətbiq edilir. Dost konsepsiyasının esasında məhz bu xidmətlərin mükemmelleştirilmesi ideyası dayanır ki, her gün bu məlumatlar elde edilir, analiz edilir ve elde edilen neticeler artık real hayatta xidmətlərin gösterilmesinde istifadə olunur. Dost gönüllülerimiz ne edirlər? Dost gönüllülerimiz mərkəzə gələn vətəndaşları qəbul edirlər. Onların hər hansı bir məsələ ilə bağlı müraciət etdiklərini öyrənirlər və müvafiq qəbul masasına yönləndirirlər və yaxud onlara növbə götürməyə yardımcı olurlar. Bizim avadanlıqlardan istifadə etməyə yardımcı olurlar. Və həmçinin də əgər hər hansı bir sənədin, ərizənin, müraciətin doldurulmasına, sorğunun doldurulmasına ehtiyac varsa, bu işdə onlara həmin bu anket sorularının doldurulmasında, ərizlərin yazılmasında yardım edirlər. Dünyada və ölkəmizdə koronavirus pandemiyası ilə əlaqədar bəzi məhdudiyyətlər hələ də qüvvədədir və insanlar karantin rejimi dövründə fəaliyyət göstərirlər. Dövlət qurumları, fərdi sahibkarlar və müəssisələr bu qaydalara əməl etməyə çalışırlar. Bəs DOST mərkəzində fəaliyyətə başlayacaq 3 saylı DOST mərkəzində bu qaydalara necə əməl olunacaq? DOST mərkəzlərində bu qaydalara riayet olunmasına çok büyük önem verilir, çok ciddi önem verilir. Merkezlere çünkü her gün yüzlerle vatandaş müraciət edir ve bu vatandaşlar arasında ilk növbədə bizim əməkdaşlarımız, nəzarətçilərimiz vatandaşlar arasında sosial mesafenin korunmasına nəzarət edirlər, bunun riayet olunmasına nəzarət edirlər ve həmçinin mərkəzə gələn vatandaşların dezinfeksiya edici vasitələrdən istifadə etməsinə, qoruyucu maskalardan istifadə etməsinə riayət buna baxırlar ki, bu vətəndaşlar, mərkəzə gələn vətəndaşlar bu əməllərə mütləq və mütləq riayət etsinlər və həmçinin də bütün əməkdaşlara bununla bağlı ciddi göstərişlər verilib və bütün əməkdaşlarımız mərkəzlərdə çalışan əməkdaşlarımızın hər biri qoruyucu maskalardan istifadə edirlər. Xüsusən də vətəndaşlarla ünsiyyətdə olan vətəndaşlar, vətəndaşları qəbul edən əməkdaşlarımız və mütləq və mütləq maskalardan istifadə edirlər və gün ərzində tez-tez əllərinin yuyulması, şəxsi gigiyena qaydalarının riayət edilməsi və həmçinin əllərinin dezinfeksiya edici vasitələrlə dezinfeksiya edilməsi proses həyata keçirilir. Şaməlim, diqqətimi bir məqam çəkdi. Digər mərkəzlərdə olduğu kimi, bu mərkəzdə də fiziki məhdudiyyətli şəxslərin əl işləri var. Bu barədə istəyirdim məlumat verək, çünki sanki bu bir ənənəyə artıq çevrilib. Bəli, DOST adından da göründüyü kimi biz elan etmişik ki, biz hər bir Azərbaycan vətəndaşının dostu olmağa çalışırıq və həmçinin əlilliyi olan vətəndaşlarımıza da, əlilliyi olan şəxslərə də. Bu bizim əlilliyi olan şəxslərin əl işləridir və hər bir mərkəzimizdə siz bu əl işlərini, bu nümunələri görə bilərsiniz və bundan başqa bizim DOST mərkəzlərində bizim əməkdaşlarımız arasında əlilliyi olan şəxslər var, kifayət qədərdir və həmçinin bizim könüllülərimizin arasında da əlilliyi olan şəxslər var ki, onlar DOST mərkəzlərində çalışmaqla həm özlərini bu cəmiyyətdə sosial məsuliyyətliklərini nümayiş etdirirlər, özlərini faydalı hiss edirlər bu cəmiyyətimizə, ölkəmizə, vətənimizə, xalqımıza və həmçinin də təbii ki, onların özləri üçün, öz həyat şəraitlərinin yaxşılaşdırılması üçün, aktiv həyat tərzi keçirmələri üçün bu son dərəcə vacibdir və təbii ki, bütün DOST mərkəzlərində buna mütləq və mütləq riayət olunur. Çox sağ olun Şahin müəllim, müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm sizə. Biz sizə təşəkkür edirik, çox sağ olun. Qeyd edim ki, müsahibimiz Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Departamentinin direktoru Şahin Əliyev idi. Olduğumuz məkansa fəaliyyətə başlayacaq olan 3 saylı DOST mərkəzidir. Qeyd etmək istəyirəm ki, sadəcə 3-cü olan DOST mərkəzi paytaxtda fəaliyyət göstərən mərkəzlərin içində ən böyüyü sayılır. Bizdən sələlik bu qədər. Real izləməyə də olun, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri günün 24 saatı biz sizə çatdırırıq. Salamat qalın.